Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 3 otağa düzəldilmiş əla təmirli mənzilinə siz tanış edəcəm. Mənzil parka baxan binada yerləşir. Ümumi sahəsi 61 kvadrat metrdir. İş növbədə mənzili. Qonaq otağına sizi tanış edeyim. Mənzilimizin qonaq otağıdır. Bu uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Geniş otaqdır. Sadəcə hal-hazırda lampası yanmır. Geniş. Əla təmirli mənzilimizdir. Mənzilimizin yataq otağını da sizi tanış edeyim. Mənzilimiz həm əşyalı, həm əşyasız satıla bilər. Və parka baxan binada yerləşir. Binanın qarşısında və arxasında heç bir şey yoxdur. Mətbəxlə də sizi tanış edeyim. Bu mənzilimizin mətbəxidir. Gördüyünüz kimi geniş belə bir mətbəximiz var. Bu mənzərə görüntümüz parka baxan binadadır. Sonunda sizi sanitar qovşağından da tanış edeyim. Geniş sanitar qovşağımız. Mənzil həm əşyalı, həm əşyasız satıla bilər. Parka baxan binada 6 mərtəbəli binanın sonuncu mərtəbəsində tam yaşayışlı binada mərkəzdə yerləşən mənzilimizdir. Mənzilimiz haqqında ətraflı məlumat almaqdan ötürü aşağıdakı nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz. Buyurun, bizi izləməkdə davam edin.